Samux rayonunda özünü yandıran qazimiz Təbriz Abdullayevlə bağlı ASTV İnformasiya Agentliyi Samux rayon icra hakimiyyəti ilə əlaqə saxlayaraq araşdırma aparmışdır. Samux rayon icra hakimiyyətinin ictimai siyasi humanitar məsələləri üzrə başçının müavini Kəmalə Xəlilova agentliyimizə məlumat verərək bildirmişdir ki, 3-cü dərəcəli vətən müharibəsi əlili Təbriz Abdullayevin həyat yoldaşı Samirə Abdullayeva 29 iyul 2021-ci ildə Dost İş Mərkəzində işlə təmin olunmuşdur və onu da qeyd etmişdir ki, Təbriz Abdullayev yaşadığı küçədə asfalt örtüyünün çəkilməsini istəmişdir. Bu məsələdə öz həllini taparaq Təbrizin yaşadığı küçəyə 650 metr uzunluğunda asfalt örtüyü çəkilmişdir. Daha ətraflı Kəmalə Xəlilovanın özündən eşidək. Qeyd edim ki, Samux rayon ərazisində 19 qazimiz var, 25 şəhid ailəsi var və hər bir zaman həm şəhid ailələrimiz, eyni zamanda qazilərimiz icra hakimiyyətinin diqqətindədir. Onlara lazım olan bütün köməklər icra hakimiyyəti tərəfindən göstərilmişdir. Və dünənki hadisə ilə bağlı qeyd etmək istərdim ki, Abdullayev Təbriz 3-cü dərəcəli 50 dərəcəsi təyin olunubdur və Təbriz icra hakimiyyəti tərəfindən ev növbəsinə götürülüb və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 3 otaqlı evlə təmin olunub. Tam təmirli. Bəli. Tam təmirli. Bəli. Bəli. Evlə təmin olunub və eyni zamanda Təbrizə 1 hektar əkinə yararlı torpaq sahəsi verilib. Bundan əlavə icra hakimiyyəti tərəfindən 1000 manat köməklik göstərilib. Bayramlarda ərzaq yardımı verilib və qeyd etmək istərdim ki, Təbriz rayonumuzda keçirilən bütün tədbirlərdə dəvətli olub. Hər bir zaman əhatəmizdə saxlamışıq Təbrizi, çünki xəstəliyinlə bağlı biraz əsəbi bir çox. Ona görə də hər bir zaman Təbriz biz tərəfindən diqqətdə saxlanılıbdır. Və nəinki Təbriz, eyni zamanda bütün qazilərimiz, şəhid ailələrimiz icra hakimiyyətinin diqqətindədir. Çox və eyni zamanda onu da qeyd etmək istərdim ki, 4400 manatda əlavə olaraq digər təşkilatlar tərəfindən Təbrizə yardım olunub. Yaşad fondu tərəfindən 10.000 manat bir dəfəlik müavinət verilib. Yəni, bu 2 il ərzində dediyiniz bu yardımların hamısı Təbrizə üçün olunubdur. Və hadisə olan zamanda onu qeyd etmək istərdim ki, bizdə qəbul günüydü. Hadisə baş verəndə biz ilə qəbulda vətəndaşları qəbul edirdik. Təbriz bizə icra hakimiyyətinə daxil olan zaman biraz əsəblər yerində olmuyor. İcra hakimiyyətinin işçiləri otağa keçirdik, buna su verib, dərmanını içizdirib və sakitləşəndən sonra deyiblər Təbriz buyur, gəl, bacının qəbuluna keçirik. Deyib, yox, lazım deyil, gedirəm. Gedib və yarım saatdan sonra qayıdıb və gələndən sonra da bu hadisə baş verdi. Və ona da yenə icra hakimiyyətinin işçiləri ilk yardımı göstərilib Gəncə şəhərinə, 3 nömrəli dövlət xəstəxanasına və hazırda isə Bakıda 5 nömrəli xəstəxanada müalicəsi davam etdirilir. Yəni siz bu gün hal-hazırda həmin qazimizlə mütəmadi, yəni maraqlanırsınız onun tarixini. Bəli, dünənlər ailəsində də olmuşuq, anasından görüşmüşük, bacısından görüşmüşük və dedik ki, hər bir zaman bugünə kimi nə qədər biz Təbrizə köməklik göstərmişiksə, indən sonra da yenə biz Təbrizin yanındayıq. Nə probleminiz olsa, nə sözünüz olsa, buyurun. Təbrizlə bağlı yanaşı da o bir 19 qazilərimizin və o cümlədə şəhid ailələrimizin yəni hər zaman, hər dəqiqə belə deyək, yanındasınız və hər zaman diqqət və qayğınızı göstərsiniz. Bəli, bəli. Oldu, çox sağ olun, təşəkkür edirəm.